Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Avtomobil ustası cinsi əlaqə müqabilində qadını endirim təklif edib. Bir azaz xəbərcomu istinadən xəbər verir ki, İngiltərənin paytaxtı Londonda avtomobili xarab olan qadın yaxınlarının tək getmə xəbərdarlığına məhər qoymadan mexanikin yanına gedib. Maşını mexanikə qoyan qadın axşam saatlarında aldığı mesajlardan şoka düşüb. Elena Mertre adlı bir qadının başına gələn bu hadisə ölkədə ciddi etirazlara səbəb olub. O, avtomobil ustası tərəfindən şok təkliflə qarşılaşıb. Avtomobil təmirçisi qadının avtomobilini endirimlə təmir etməyin qarşılığında oteldə gecələmək təklif edib. Qadın bu mesajları sosial şəbəkədə paylaşıb.